Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Dünün kardeş sual vermişti ki, eğer insan hissedir ki, günahlar onun ürəyini daşlı edib ve onun kalbi yok, gözleri yaşla dolur. Belə vəziyyətdə insan ne etməlidir ki, ürəyin təmizləsin ve Allah'a sevgisini artırsın? Şək yoxdur, insanın kalbinin İslah olması üçün en büyük sebeplerden birisi insanın Kur'an'ı tedebbür ederek, Kur'an barisinde, okuduğu ayetler barisinde fikirleşerek okumasıdır. Allah subhanahu teala Kur'an-ı Kerim'de buyurur ki, اَفَلَا يَتَدَبَّرُونَ الْقُرْآنَ اَمْ عَلَى قُلُوبٍ اَقْفَالُهَا Onlar Kur'an'ı tedebbür etmezler mi? Kur'an barisinde fikirleşmezler mi? Yoksa onların kalplerinde kıfıl mı var? Yoksa onların kalplerinde kıfıl mı var? İnsanın kalbinin kıfıllanmasına veya sertleşmesine sebeplerden birisi de odur ki, Kur'an barisinde tedebbür etmemesi. Kur'an barisinde tedebbür etmemesi. Ve hemçinin Allah subhanahu teala başka bir ayette buyurur ki وَهَذَا كِتَابٌ أَنْزَلْنَاهُ مُبَارَكٌ Bu nazil ettiğimiz mübarek bir kitaptır. لِيَدَّبَّرُوا آيَاتِهِ وَلِيَتَذَكَّرَ أُولُو الْأَلْبَابِ Ve bu kitabın nazil olma sebebini deyir Allah Teala. Ne için nazil olup? Onun ayələri barəsində tədəbbür etmələri və ağıl sahiblərinin də xatırlamaları üçün. İnsanın qəlbinin hidayət olması, insanın qəlbinin sərtlikdən yumşaqlığa çevrilməsi üçün səbəblərdən ən birincisi Quranı tədəbbür edərək oxumaqdır. Və Şeyxülislam İbn Teymiyyə rahimehullah buyurur ki, kim Quranı Hidayət tələb edərək oxuyarsa, o hidayətə çatar. O hidayətə çatar. Yəni, hidayət tələb edərək tədəbbürlə oxuyarsa, o tələb etdiyi hidayət ona gəlib çatar. Və həmçinin insanın qəlbinin islah olma səbəblərindən, qəlbinin sərtliyinin aradan qalxma səbəblərdən birisi də ki, insanın daimi Allah'ın zikrində olması. Daima zikirdə olmalısan. Hətta qəlbin islah olsun. Ələ bi zikrillahi tətməinnul qulub. Bilin və agah olun ki, qəlblər Allah'ı zikirlə rahatlıq tapır, mutmain olur. Ələ bi zikrillahi tətməinnul qulub. Bilin və agah olun ki, qəlblər Allah'ı zikretmekle mutmain olur. Ve zikir insanın kalbini yumuşaltan, insanın kalbini çirkinlikten temizleyen, sertliğini yumuşaklığa değişen en büyük sebeplerdendi. En büyük sebeplerdendi. Ve Abdullah İbni Busur radıyallahu anh'un Rəvayət etdiyi hədisdə buyurur ki, bir kişi Allah Rasulü sallallahu aleyhi ve sellem'in yanına gəlir, deyir ki, Ey Allah'ın Rasulü, قَدْ كَثُرَتْ عَلَيْنَا شَرَائِعُ الْإِسْلَامِ İslam şəriəti bizə ağır gəlir, yəni çətin olur. فَبَابٌ نَتَمَسَّكُ بِهِ جَامِعًا Yəni bizə bir yol göstər, Bize bir çıkış yolu göster, hamılıkla o yoldan yapışaq. Hamılıkla o yoldan yapışaq. Ve bu yol bizim için hem asan da olsun, hem de daha çok sevaplı olsun. Ve Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, La yezalu lisanuka ratban min zikrillahi azze ve cel. Ev bi zikrillahi azze ve cel. Dilin Allah'ı zikretmekle ıslak kalsın. Dilin Allah'ı zikretmekle ıslak kalsın.
Və bu zikirlərin həqiqətən insanın qəlbinin islah olması üçün çox böyük faydaları var. Zikr edirsən, Elhamdülillah, La ilahe illallah, Vallahu akbar, Estağfirullah, Subhanallahil azim, Subhanallahi ve bihamdi. Bu zikirləri edirsən, La havle ve la quvvete illa billah, daima zikirde olursan. Boş ver insanları. Ola bilər riya gəlsin, ola bilər vəsvəsələr gəlsin ki, kimə sözünü göstərirsən, güya sən zikr əhlisən, sən güya dəhşətsən. Boş ver, fikir vermə. Ola bilər biraz vaxt gəlsin, amma bir gün, 2 gün, 3 gün sonra artıq sən bunları, bu vəsvəsələri vecinə almayasan. Artıq bu vəsvəsələri vecinə almayasan. Heç onlar tərəfə üzünü də çevirməyəsən. Və görəsən ki, artıq sən zikir etməyəndə sənə sıxıntı gəlir. Buna vərdiş alarsan və bir az sonra görəsən ki, zikri tərk edəndə kimsə nəsə söhbət edir, boş söhbətlər danışır, artıq görəsən ki, sıxılırsan, istəyirsən ki, Allahı zikr edəsən. İstəyirsən ki, Allahı zikr edəsən. Və həmçinin üçüncü insanın qəlbinin islah olma səbəblərindən İnsanın qəlbinin yumşalması səbəblərindən insan dua eləməlidir. İnsan dua eləməlidir ki, qəlbinin islah olması üçün. Peyğəmbər sallallahu aleyhi və səlləm bəşəriyyətin Allahdan ən çox qorxanı idi. Və Peyğəmbər sallallahu aleyhi və səlləm dualarında deyərdi ki, Ya musarrifəl qulub, sarrif qalbi alə taətik. Ey qəlbləri çevirən, qəlbimi sənə itaətə çevir. Və ya müqallibəl qulub, səbbit qalbi alə dinik. Və həmçinin Allah Rasulü sallallahu aleyhi ve sellem deyərdi ki, ey qəlbləri döndərən, çevirən, qəlbimi dinin üzərində sabit saxla. Qəlbimi dinin üzərində sabit saxla. Həmçinin möminlərin duasıdır ki, Quranda keçir ki, Rabbənə, lə tuziq qulubənə bə'də iz hədəytənə. Rəbbimiz, bizim qəlbimizi əyirtmə, bizim qəlbimizi çevirmə, azdırma bizə hidayət verdikdən sonra. Və bu cür duaları eləməlisən, Allahdan sabitlik istəməlisən ki, Allah Tala qəlbini sabit saxlasın. Allah Tala qəlbini sabit saxlasın. Və kişiyə də fayda verən yalnız onun salamat qəlbi olacaq. يَوْمَ لَا يَنْفَعُ مَالٌ وَلَا بَنُونَ Allah subhanahu ta'ala Kur'an-ı Kerim'de İbrahim Aleyhisselam'ın sözünü zikredir. O gün, kıyamet günü لَا يَنْفَعُ مَالٌ وَلَا بَنُونَ Ne mal, ne de evlatlar fayda vermeyecek. Ne mal, ne evlatlar. Hiçbirinin sana faydası olmayacak. Hiçbirinin Hətta sənə yaxın olan zövcəndən desən ki, mənə bir dənə savab ver. Mənim tərəzim, savab tərəzim aşağıdır, o qalxsın. Verməyəcək sənə. Övladına desən ki, mənə bir dənə savab ver. Verməyəcək. İllə mən ətəllaha bi qalbin səlim. İllə mən ətəllaha bi qalbin səlim. Nədir qiyamət günü fayda verən? Yalnız Allaha səlim qəlbdən gələn kimsədən başqa. Yalnız Allaha səlim, salamat qəlbdən gələn kimsədən başqa. Barakallahu fikum.